sanki Rəşid Behbudovun arşınmalçının səsi bu divarlara hopub. Qəribədir. Tarixin çox qəribəli xüsusiyyətləri var. Bugün çəkiliş günümüz dekabr ayının 1-nə təsadüf edir. Rəşid Behbudov 1915-ci il köhnə stillə dekabr ayının 1-də, yeni stillə ayın 14-də Tiflis şəhərində dünyaya göz açıb. Bizim bu verilişimiz Rəşid Behbudova həsr olunur əsasən. Amma bu verilişdə biz həm də Behbudovlar sülaləsi haqqında, şəcərəsi haqqında sizə söhbət açacaq və məşhur arşınmalçı birbaşa Behbudovlar sülaləsinə aidiyyəti olan bir insandır. Hansı cəhətdən? Yaxın əyləşin. Sirdaş bugün Rəşid Behbudovun timsalında Behbudovlar sülaləsi, şəcərəsi haqqında maraqlı bir təqdimat edəcək. Diqqətiniz bizdə olsun. İnsana ötəri nəzərlərlə baxmaq kifayət edər ki, onun böyük əsli nəcabətinin olması haqqında təsəvvürünüz olsun. Rəşid Behbudova sadəcə olaraq kənardan nəzər yetirmək onun böyük bir şəcərənin, böyük bir nəslin nümayəndəsi olmasından xəbər verir. Baxmayaraq ki, Sovet hökuməti onun haqqında, atası və babası haqqında məlumatlarda kasıb bir ailədən olduğunu yalandan yazardı. Behbudalı bəy Qarabağın adlı sanlı, varlı insanlarından biri olub. Onun müxtəlif yerlərdə saysız malikanələri, ilxıları, böyük sürüləri və var dövləti var idi. Hətta o dərəcədə ki, Axstafada atçılıq zavodları ona məxsus idi. Behbudalı kişi öz oğlunu da öz yolu ilə tacir etmək istəyirdi və bunun üçün əvvəlcə nədənsə başlamaq lazım idi. Buna görə də oğluna arşınmalçılıq təklif edir. Ən aşağı səviyyədən başlayaraq pulunun qədri və pul qazanmağın qədrinin yollarını o çox gözəl bilirdi. Atasının məsləhətinə əsasən o əyninə köhnə paltar geyinir. Boxçasına çox gözəl və dəyərli parçaları toplayır və Şuşanın köhnə məhəllələri ilə arşınmalalan deyə oxuyaraq gəzməyə başlayır. Deyilənə görə o qədər gözəl səsi varmış ki, Şuşa əhli, əsasən xanımlar, məhz həmin arşınmalçını gözləyərlərmiş. Və beləcə arşınmalçının şöhrəti hər yerə yayılır. Əvvəlcə sadəcə olaraq Şuşada, daha sonra Qarabağın bütün mahallarına, hər yerə onun səsi yayılır. Hamı onu öz məclislərində görmək istəyir. Onun konsertlərinə gəlirlər, el şənliklərinə və toy məclislərinə bir qayda olaraq Məcid, xanəndə Məcid Behbudov dəvət olunur. Qırxıncı ilin əvvəllərində Rəşid Behbudov İrana bir neçə dəfə səfər etmişdi və bu səfərlərdən birində Analı Şah adlı möhtəbər bir şəxs onu öz evinə qonaq dəvət etmişdi. Süfrə açılır, söhbət edilir və Rəşid Behbudovun kimlərdən olması sual edilir. O xanəndə, Qarabağlı xanəndə Məcidin oğluyam söyləyir. Evin xanımı gözləri yaşarmış halda otaqdan çıxır. Bir müddətdən sonra geri qayıdır. Əlində bir val və bir də foto göstərir. Bu, Məcid Behbudovun valı idi. Sizin atanız bizim toy məclisimizdə oxuyub və bu bizə hədiyyə etmişdi. Siz bir taleyin hökmünə bir baxın.
Rəşid həmin o evə qonaq gəlmişdi. O evə ki, onun atası bu insanların toy məclisində onlara xeyir dua vermişdi. Arşınmalılanın uğurunu o görmədi. Arşınmalılan 1945-ci ildə çəkildi. Film nümayiş etdirilərkən bir qədər əvvəl dünyasını dəyişən Məcid kişi artıq Qazaxda dəfn edilmişdi. Əfsus, amma ruh yaşayır və onun ruhu hiss edirdi ki, onun oğlu bir qədər sonra Azərbaycanın deyil, keçmiş sovetlər məkanında yox, bütün dünyanın ən məşhur səslərindən birinə çevriləcək. Məcid bəyzadə idi, bəy balası idi, əsli nəcabəti olan bir insan idi və özü kimi çox məşhur bir nəslin nümayəndəsi, Vəkilovların qızı olan Firuzə xanımla ailə qurmuşdu. Firuzə xanımın atası da, babası da məşhur polkovniklər idi. Babası Mirzə Xudadad bəy Vəkilov polkovnik rütbəsində çalışmış və oğlu da hərbçi idi. Firuzə xanımın atası Abbasqulu bəy Vəkilov çar ordusunda xidmət etmişdi. Firuzə xanım yaxşı bir təhsil görmüşdü. Öz Azərbaycan dilindən savayı iki əcnəbi dil bilirdi və sonralar yaşadıkları Tiflis şəhərində qadınlar klubu yaratmışdı və bu kluba başçılıq edirdi. Bu izdivacdan Məcid və Firuzə xanımın üç evladı dünyaya gəlmişdi. Nəcibə, Ənvər və ailənin son beşiyi Rəşid. Nəcibə Behbudova aktyorluq fəaliyyətinə Tiflis teatrından başlamışdı. Onun yaxşı səsi var idi və bu səs Nəcibə xanımı Bülbülün tələbəsi etmişdi. Daha sonraki dövrlərdə Nəcibə xanım musiqili komediya teatrında çalışmağa başlayır və həyatının sonuna qədər taleyini bu teatra bağlayır. Qəribədir. Onun çox gözəl komik obrazları var, amma bu rollar arasında ikisi mənim hədsiz dərəcədə çox xoşuma gəlir. Yadınıza gəlir, Ev Bizim, Sir Bizim tamaşasında nənə obrazı. Necə kolorətlidir, necə gözəldir. Əsmə, heç bilirsən Nizami Gəncəvi nədir? Allah rəhmət eləsin. Deyirlər, ayəmə, canları deyən oğlan olub. İskəndər Zülqərneyn can üstü olanda deyibdi. Nə deyib, ayəmə? Dünyanı baş-başa gəzmişəm özüm, ancaq bu dünyadan doymuyur gözüm. Və bir də, bizə bircə xal lazımdır tamaşasında. O, futbolun şərh olunmasında bəlkə ilk qadın şərhçiydi ki, əcəb şərh edirsən deyə Əzğa Qasımovun, onun həyat yoldaşını oynayan aktyorun replikası gülüş doğurmaya bilməz. Bu topu buna verir, yıxılırlar, dururlar, nədir, nədir, Rəfiqə, ay Rəfiqə, əcəb reportaj verir səni. Bir qara qeyimli kişi də, hey onu pitliyir, bunu pitliyir, cəmaat da qoşulur ona, biri deyil, huuu, o birisi deyil, huuu. Bu insanlar həqiqi sənətkarlardı. Nəcibə xanım Behbudova Azərbaycan musiqili komediya teatrının ən parlaq aktrisaları kimi hər zaman xatırlanacaq. Onun istedadı oğluna da sirayət etmişdi. Cəfər yaxşı müğənni idi. 80-ci illərdə ən populyar olan səslər arasında onun da səsi var idi. Rafiq Babayev Azərbaycan televiziyası və radiosu Estrada Simfonik Orkestrinə bədii rəhbər təyin olunandan sonra 80-ci ilin əvvəllərində artıq televiziyada biz bu orkestrin ifasında gözəl konsert proqramlarında Cəfəri tez-tez görürdük. Səadət axtarışınca Ukraynaya getdi və indinin özündə də Ukraynada yaşayır və fəaliyyət göstərir. O da Behbudovlar sülaləsini davam etdirən bu şəcərənin
çox parlaq nümayəndələrindəndir. Sirdaş sizi Behbudovlar şəcərəsi ilə tanış etməkdə davam edir. Nəcibə xanımdan sonra mən sizə Ənvər müəllim haqqında danışmaq istərdim. 1912-ci ildə Şuşada dünyaya göz açıb, təhsil üçün Rusiyaya yollanır və məşhur professor Popovun tələbəsi olur. Rusiyanın müxtəlif yerlərində rejissorluq edir və o ilk Azərbaycanlıdır ki, RSFSR-nin xalq artisti Fəxri adına layiq görülüb. Rus dramasında, Rus dram teatrında rejissor kimi çalışır Ənvər müəllim və onun xatirəsini biz bu yerdə yad edirik. Behbudovların hərəsinin özünə məxsus müəyyən xüsusiyyətləri, müəyyən cizgiləri var. Ənvər müəllimin də çox maraqlı cizgiləri var. Amma gözlərindən, üzünün quruluşundan Behbudovlardan olduğu uzaqdan bəllidir. Bu istedadlı nəsil Azərbaycan incisənəti üçün hələ çox böyük işlər görəcək və onların gördüyü işlər insanların qəlbində hər zaman yaşayacaq. Alədən bir nə kimi havazını əkdim bulan Mələ tərdini qılmadan etəkətdir səndən bilən 60-cı illərdən başlayaraq həyatının sonu 1989-cu ilə qədər Rəşid Behbudov bu əzəmətli binada yaşayır. 1946-cı ildə istifadəyə verilən Alimlər evi Bakının ən gözəl binalarından biridir və biz bu bina haqqında xüsusi olaraq sizə veriliş təqdim edəcəyik təbii ki. Amma hələlik sirdaş olaraq Rəşid Behbudov. 1915-ci ildə Tiflisdə dünyaya gəlir. Uşaq yaşlarından atası ilə el məclislərinə, şənliklərə yollanır və atasının ifasından zövq alır, öyrənir. Tiflis ədəbi mühiti ona bir yaradıcı təsir göstərir və Rəşid uşaqlıqdan ilkən çox yaradıcı bir insan olur. Qızıl gülləri hədsiz dərəcədə çox sevərmiş və həyətlərində olan qızıl güllərin yanında vaxtını tez-tez keçirərmiş. Güllərin bir günü ağaca çıxıb özü üçün zümzümə edirmiş valideynləri. Məcid kişi və Firuzə xanım asta-asta onun oxuduğu ağaca yaxınlaşırlar. Sevincindən Məcid kişinin gözləri yaşarır. Oxumalıydı da, axı o mənim oğlumdur, söylüyür. 1933-cü ildə Rəşid dəmir yolçu məktəbinə daxil olur, amma bu məktəbdə çox dayanmır. Bir ildən sonra bu məktəbi tərk edir və 1934-cü ildə o qonşu Respublikaya yollanır. Tiflisdə səadət axtarışı onu növbəti məkana gətirib çıxarır. Adımda qaldı gül cəmalı Canımı aldı şux cəlalı Odlara saldı yar xəyalım məni Qonşu ölkənin caz orkestri ilə Azərbaycana Bakıya tez-tez qastrola gələn Rəşid Behbudov filarmoniyanın yay səhnəsində tez-tez çıxışlar edirdi. Və bir qayda olaraq onun repertuarında Bakı haqqında mahnılar var idi. Amma xalq mahnıları ilə yanaşı o həm də aşınmalarından müəyyən epizodları, müəyyən parçaları ifa edirdi.